Salamlar, hər birinizi xoş gördük. Bugün sizə çox maraqlı bir mövzudan danışacağım. Mövzumuz şəxsiyyətin inkişafı və formalaşmasıdır. Düzdür, bununla bağlı biraz mənim video, yəni YouTube kanalımda video izah var. Şəxsiyyətin inkişafı ilə bağlı. Mən orada şəxsiyyətə təsir edən, göstərən amillər, konsepsiyalar, hansı temperamentin tipləri var, xarakterin tipləri var. Bax, bu barədə danışmışam. Linkini qeyd eləyəcəm aşağıda. Və siz əgər istəsəz o video izahımı da dinləyib daha ətraflı məlumat ala bilərsiniz. Bugün isə daha ümumi məsələlər, daha əlavə bir iki mövzu haqqında danışacağam. Gəlin keçid alaq mövzumuza. İlk başda biz nədən başlayaq? Təbii ki, şəxsiyyət nədir? Bu suala cavab axtaraq. Şəxsiyyət bizik, yəni belə ümumiləşdirsək, hansı ki cəmiyyətdə yaşayırıq, cəmiyyəti dərk edirik, nitqə sahibi, danışırıq. Yəni şəxsiyyət dedikdə qısa konkret biogenetik, sosiogenetik və psixogenetik elementlərin məcmusu başa düşülməlidir. Ümumilikdə belə deyim ki, şəxsiyyətə çox təriflər var. İstənilən kitabda, yəni yazıb, daha doğrusu istənilən yerdə yazıb bunu araşdıra bilərsiniz və yaxud da hər hansısa pedaqogika kitabında, psixologiya kitablarında oxuya bilərsiniz. Amma ümumi olaraq ən çox rastlanan tərif şəxsiyyətin biogenetik, sosiogenetik və psixogenetik elementlərin məcmusu olmasıdır. Şəxsiyyətin inkişafı ilə bağlı psixologiya və pedaqogika tarixində 3 konsepsiya mövcuddur. Bioloji konsepsiya, sosioloji konsepsiya və biososioloji konsepsiya. Bioloji konsepsiya deyəndə ağlımıza Sigmund Freud gəlməlidir və onun konsepsiyası sayılır bu. Onun deməyi nə idi? Bioloji konsepsiyanın tərəfdarları nə deyirdilər? Deyirdilər ki, şəxsiyyət özü ilə anadan olandan hər şeyi gətirir və yaşadığı müddət ərzində də onda olanları inkişaf etdirir. Yəni, əslində, bir az məntiqlə fikirləşsək, Piaget'in dediyi ilə eyni bir mənaya gəlib çıxır. Yəni, Piaget nəzəriyyəsinə oxşar bir konsepsiyadır. Nə deyir? Deyir ki, uşaq hər şeyi anadan olarkən özü ilə gətirir və belə deyək, hər şey anadan olarkən onda var və yaşadığı müddət ərzində də istədiyini inkişaf etdirir, istədiyini isə etdirmir. Yəni, bu əsas konsepsiyanın mahiyyəti bundan ibarətdir, loru dildə desək. Daha sonra sosioloji konsepsiya nədir? Sosioloji konsepsiya deyir ki, düzdür, uşaq anadan olur, amma bu da o uşaq anadan olan zaman o hələ ki ağ vərək olur və yaşadığı cəmiyyətdə artıq formalaşır və onun inkişafı və belə deyək, xarakteri yaşadığı cəmiyyət nəticəsində formalaşır. Sosioloji konsepsiyamızın əsas mahiyyəti bundan ibarətdir və qısası bir az dərinliyinə varsaq, görərik ki, sosioloji konsepsiyanın tərəfdarları eyni ilə Vygotsky nəzəriyyəsi ilə çıxış edirdilər. Yəni, Vygotsky nəzəriyyəsi bərabərdir sosioloji konsepsiya. Mən sadəcə əlaqələnmə aparıram. Yəni, bu o demək deyil ki, bunlar bir-birindən bəhrələniblər. Sadəcə əlaqələnmə aparıram ki, yəni Vygotsky nəzəriyyəsi sosioloji konsepsiya biraz uyumluluq təşkil edir. Deməli, sosioloji konsepsiya deyir ki, anadan olursan, amma sən hələ ağ vərəksən, yaşayacaqsan, cəmiyyətdə bir-birimizlə əlaqəli olaraq öyrənəcəksən və inkişaf edəcəksən. Və biososioloji konsepsiyanın tərəfdarları isə bölmüşlər iki yerə. Uşaq, onlar deyirdilər ki, sən bəzi, belə deyək, xarakterlərini anadan olarkən irsiyyət nəticəsində sənə keçir, amma eyni ilə də sən cəmiyyətdə də inkişaf edib nəsə öyrənirsən. Bax, biososioloji konsepsiyada budur. Daha çox biososioloji konsepsiyada Hegel, belə deyək, gündəmdə daha çox görəcəksiniz. Necə, yəni gündəmdə deyək, əslində biososioloji konsepsiyandan bağlı araşdırmalar aparanda daha çox, məsələn, mənim diqqətimi Hegelin düşüncələri, Hegel çəkir, ona görə, yəni gündəm ona görə dedim. Bu da oldu bizim biososioloji konsepsiyamız. Deməli, qısası gəlin biz qısalaşdıraq. Bioloji konsepsiya bərabərdir. Anadan olanda hər şeyi gətirirsən. Sosioloji konsepsiya sən ağ vərəksən, cəmiyyətdə inkişaf edirsən. Biososioloji konsepsiya bəzilərini anadan olarkən gətirdin özünlə, bəzilərini də cəmiyyətdə inkişaf edərək əldə etdin. Bu oldu bizim şəxsiyyətimizin inkişafı ilə bağlı konsepsiyalarımız. Bəs yaxşı, şəxsiyyətin inkişafı və formalaşmasına təsir edən əsas amillər hansılardır? Ümumilikdə biz təsir edən amilləri daxili və xarici olmaqla iki yerə bölürük.
Daxili amillər insanın öz şəxsi inkişafı, irsiyyəti ilə bağlı olan məsələlərdir, öz şəxsi düşüncələri ilə bağlı olan məsələlərdir. Bu nə deməkdir? Məsələn, mən tutaq ki, böyümüşəm, böyüyüb boya başa çatmışam və özümdə xoşuma gəlməyən hər hansısa bir xüsusiyyət var və mən onu dəyişə bilərəm, inkişaf edə bilərəm, özümü daxildən inkişaf etdirə bilərəm, hisslərimi inkişaf etdirə bilərəm. Bax, bu daxili təsirlərdir. Bir də var xarici amillər. Bunlar da təbii ki, cəmiyyətdə münasibətlər nəticəsində formalaşan amillər nəzərdə tutulacaq. Amma əsas bizə şəxsiyyətin formalaşmasına və inkişafına təsir edən amillər hansılardır deyəndə üçü yadımıza düşməlidir. İrsiyyət, mühit və tərbiyə. İrsiyyət necə olur? İrsiyyət sən anadan olan zaman genetik olaraq sənə bəzi belə deyə, faktorlar keçir. Məsələn, adi gözünün rəngi, saçının rəngi, nə bilim, üz quruluşun və bəzi belə deyək, xarakterlər də səndə anadan gəlmə formalaşır. İnstinktlər, reflekslər, bax bunları biz nümunə göstərə bilərik. Mühit nədir? Mühit özü sosial mühit və təbii mühit olmaqla iki yerə bölünəcək. Təbii mühit dedikdə ailə daxilində, ailənin sənə təsiri. Sosial mühit deyəndə isə artıq cəmiyyət, iş həyatına çıxmışsan, məktəbə getmişsən və yaxud da belə deyək, hər hansısa bir ortama çıxmışsan, cəmiyyət içərisinə çıxmışsan və onun sənə etdiyi təsirlər, bax, bu olur sosial mühit. Mühitin, belə deyək, günümüzdə irsiyyətin şəxsiyyətə təsiri elə də qabarıq əks olunmur. Yəni, irsiyyət çox da təsir etmir. Amma mühitin təsiri daha çox qabardılır, mühit insanı dəyişir, mühit insanı, yəni, belə tipik bir nümunə göstərək ki, adi olaraq deyir ki, ailə yaxşıdır, uşaq vaxtından yaxşıydı, amma düşdü mühitə, mühit onu pozdu. Bax, bu kimi sözləri çox istifadə edir. Yəni, əslində, insanın düşdüyü mühit ona çox təsir edir. Primitiv bir misal göstərək, anadan olursunuz, məktəbə gedəndə bir az gözünüz açılır, yəni fərqli nüanslar görürsünüz. Tələbə olan zaman daha fərqli bir mühitə düşürsünüz və daha fərqli şeylər kəşf edib öyrənirsiniz. Artıq böyüyəndən sonra, yəni iş həyatına qədəm qoyanda, nə bilim, görürsünüz ki, insanlarla münasibətdə biraz pərdə saxlamaq lazımdır. Hər kəs sən deyil, kim sənin paxıllığını çək. Yəni, bu kimi şeyləri görə-görə mühit təsir nəticəsində öyrənirsiniz. Və təbii ki, mühitdə formalaşmaq üçün insanda güclü iradə lazımdır ki, səni pozan olmasın. Bununla bağlı sonra danışarıq və tərbiyə üçüncü. Tərbiyə isə bizdə daha çox əxlaqi mənəvi dəyərləri inkişaf etdirməyə, şəxsiyyətin formalaşmasında əxlaqi mənəvi dəyərləri inkişaf etdirməkdə bizə kömək eləyəcək. Yəni, tərbiyə bizim üçün əsas bundan ibarətdir və tərbiyə zamanı da bilirik ki, məktəbdə tərbiyə var, ailədə tərbiyə var və bunların hər ikisi, hər iki tərbiyə də insana, belə deyək, şəxsiyyətinə təsir edən əsas faktorlardan biridir. Yəni, ümumi olaraq deyək ki, şəxsiyyətin inkişaf və formalaşmasına irsiyyət, mühit və tərbiyə öz təsirini göstərir və daha çox mühit. Və eyni zamanda bunu deyək ki, bilirik ki, biz müəyyən yaşımızın demək olar ki, çox böyük bir hissəsi məktəbdə keçir və təbii ki, bizim və yaxud da şagirdin şəxsiyyətində və formalaşmasında rolu olan insanlardan biri də müəllimdir. Yadınıza gəlirsə, qiymətləndirmədə biz effektiv rəydən danışmışdıq. Uşaqla, müəllimin uşağa münasibəti burada qabartmışdıq. Necə rəy verməlidir, nələrə diqqət yetirməlidir. Bax, bu kimi nüanslara toxunmuşduq və biz artıq burada gördük ki, müəllim uşağa təsir edə bilir. Şəxsiyyətin formalaşmasına təsir edə bilir. Mən istəsəm uşağı belə deyək, cəmiyyətdə, məktəb mühitində özünə qapadaran bir müəllim olaraq və yaxud da istəsəm mən onu çox aktiv bir cəmiyyətə yararlı bir gənc kimi formalaşdıra bilərəm. Bəs yaxşı, müəllim necə təsir etməlidir? İlk başda effektiv rəydə dediyimiz kimi müsbət dil ifadələrindən istifadə etməlidir. Əgər mən uşaqla negativ münasibət qursam, bu zaman iki negativ hal baş verəcək. Birincisi, tərbiyə olunan, tərbiyə edən arasında çürüm yaranacaq. Yəni, tərbiyə olunan şagird müəllimdən, tərbiyə edəndən uzaqlaşacaq. Sevməyəcək onu. Çünki təsəvvür edin ki, kimsə sizin daima negativinizi üzə vurur. Bir dəfə işi görüb başa çıxmamsa, hər dəfə sənə iş verəndə deyir ki, onsuz da bacarmayacaqsan, prosto da yəni verirəm. Bax, bu kimi
sözlərdən istifadə edir və bu sizin təbii ki, istər-istəməz özünüzə qapanacaq və deyəcəksiniz ki, mən heç bir işi bacarmıram. Bax, eyni ilə müəllim də uşağa hər dəfə negativ üstünə olanda istər-istəməz uşaq artıq o müəllimi görməməyə çalışır. İstəmir ondan bir eyni ortama gəlsin və bu da onların arasında uçuruma gətirib çıxarır və bir də nöqsanı tez-tez eşidən şəxs həmin nöqsana alışa bilir. Necə alışa bilir? Bir, tutaq ki, kimsə mənim negativimdən danışsa və yaxud kimsə mənim səhvimi desə, mən hər dəfə deyirəm ki, onsuz da mən bundan başqa eləyə biləcəyim heç nə yoxdur. Yəni, bu mənim beynimdə qalır ki, bu artıq məndə vərdişə çevrilir və beləliklə, mən hər dəfə eyni nöqsanı edirəm, davam edirəm. Ona görə də biz nöqsan görsək belə, onu müsbət tərəfindən tutmalıyıq, müsbətini vurğulayıb ondan sonra nöqsanını çatdırmalıyıq. Bu da oldu bizim formalaşmağımızda şəxsi şagirdin inkişafının, şəxsiyyətin formalaşmasında müəllimin rolu. Və bir də xarakter nədir? Şagirdin xarakteri də var ki, bu xarakter deyəndə biz daha çox davranış, hərəkətlər, ətrafa münasibət nəzərdə tuturuq və xarakterin formalaşmasında müəllim xüsusilə mərhələlərə fikir verməlidir. Hansı ki, bu mərhələlər xarakter formalaşmasında yaş dövrləri olaraq bölünüb. Hansı mərhələlərdir? Birincisi mərhələmiz əxlaqi dəyərlərin olmadığı dövr adlanır və bu körpəlik illəri hesab olunur. 2 yaşa qədər 2 illik bir dövrü əhatə eləyir və bu mərhələdə uşaq hələ heç nədən xəbərsizdir. Ona sadəcə lazımdır ki, ehtiyacları ödənsin. Dünya aləm vecinə deyil, belə deyək. Daha sonra özünə yönəlmə mərhələsi gəlir. Bu, erkən uşaqlıq illəri hesab olunur. 2 yaşdan 6 yaşa qədər olan bir müddəti əhatə eləyir və artıq bu yaşda uşaq hər şeyin fərqinə varır, hər şeyi öyrənə bilir, cəmiyyətin belə deyə, bütün qaydalarını öyrənir, amma ona sərf eləmir ki, həmin o qaydalara riayət eləsin. Qaydaları bilirəm, amma qorxmuram heç nədən, çəkinmirəm və etmirəm. Məni sərf eləmir, kefim istəyən kimi yaşayıram. Yəni, özünə yönəlmə mərhələsində olan uşaq bunu fikirləşir. Daha sonra ənənələrə ayaqlaşma dövrü gəlir 6-12 yaş. Burada artıq qaydaları da çox gözəl bilir. O qaydaları pozsa, nə ilə nəticələnəcək sonu, onu da çox gözəl bilir və ona görə artıq 6-12 yaş daha disiplinli bir uşaq imicini alır. Amma qeyri-rasional şuur dövrü və yaxud da buna irrasional şuur dövrü də deyirik. Yeniyetməlik dövrüdür və artıq bilirik ki, yeniyetməlik necədir? Çılğın bir dövrdür və bu dövr daha çox məntiqlə hərəkət etmirlər, yəni məntiqi düşüncədən uzaqlaşırlar. Yoxdur burada məntiq. Sadəcə emosiyaları ilə çıxış eləyirlər. Və belə deyək ki, yeniyetmə yaşında bir uşağı istədiyin tərəfə daha tez çəkə bilərsən. Yəni, ona görə ki, onlar emosiyalarından hərəkət edirlər. Yəqin ki, gözünüzün qarşısına gətirərsiniz, yeniyetməlik yaşındakı uşaqlar adətən ailədən uzaqlaşırlar, cəmiyyətdən uzaqlaşırlar, öz dünyalarına qapılırlar və əgər belə deyək, ciddi nəzarət olmasa, hətta ciddi təhlükələrlə də qarşılaşa bilər. Yəni, bu dövr əsas yadımızda saxlayırıq ki, məntiqi düşüncə olmur, kim hara istəyir, ora çəkir və emosional düşünürlər və nəhayət sonuncu dövrümüz rasional şuur dövrü hesab olunur. Bu, artıq yetkin yaş hesab olunur yeniyetməlikdən sonra və artıq burada tam doğğun bir şəxsiyyət kimi formalaşma başa çatır. Burada artıq məntiqi düşünmə daha qabarıq öz əksini tapacaq. Bu da oldu bizim rasional şuur dövrümüz, xarakterin dövrləri. Bəs yaxşı, şəxsiyyət yönümlü təlim deyirik. Bilirik ki, kurikulum hal-hazırda daha çox şəxsiyyəti ön plana çəkir, şəxsiyyət yönümlü təlimdən istifadə edirik və bu təlimdə bütün bu xarakteri formalaşdırmaq üçün müəllim nələrə diqqət yetirməlidir? Müəllim birinci diqqət yetirməlidir uşaqlara yüksək ideallara sahib olmaq. Yəni, uşaqlar yüksək ideallara sahib olsunlar. Bunu necə formalaşdıra bilərəm? Təbii ki, uşaqlara daha onlardan üstün olan insanların həyat yolundan, daha dahi şəxsiyyətlərdən danışaraq özünüzü onlara bənzədin kimi, belə deyək, yol göstərə bilərəm. Yəni, mən sadəcə danışacağım, təbii ki, o özü başa düşəcək ki, yəni birini seçib özünə kumir olaraq seçəcək və özünü ona bənzətməyə çalışacaq və bu da onun yüksək ideallara sahibliyindən söhbət açılacaq. Məsələn, belə deyək ki, uşaqlara danışıram mən İsaq Newtona, anadan olandan ölümünə qədər və yaxud da Albert Einsteinin həyat yolundan danışıram ki, nə bilim, kiçik yaşlarından daha
yəni uğurlu bir dahiyə çevrilənə qədər olan yolun göstərirəm və beləliklə uşaqda mən bacararam, mən də edə bilərəm imajını yaradırıq. Daha sonra uşaqlarda yaxşı vərdişlər formalaşdırmaq lazımdır. Nə qədər yəni vərdiş, pis vərdişlərdən uşaq uzaqlaşsa, o qədər daha yaxşı bir şəxsiyyətə çevrilə bilər. Bu, ümumiyyətlə bilirsiniz ki, müəllimin əsas vəzifələrindən biridir. Uşaqları pis vərdişlərdən uzaqlaşdırıb, yaxşı vərdişlərə yiyələndirmək, yaxşı vərdişləri daha çox qabartmaq. Ümumiyyətlə, vərdiş nədir? Bizdə avtomatikləşmiş bir hərəkətlərdir ki, biz bunu biraz tərqitmək çətin olur. Ən belə deyim ki, mən deyərdim ki, çətin işlərdən, müəllimin çətin işlərindən biri də budur, pis vərdişlərdən uşaqları qaçındırmaq. Xüsusilə belə deyim ki, yeniyetməlik dövrlərində bu bir qədər çətinləşir. Çünki onlar emosiyalarla hərəkət edirlər. Amma biz bilməliyik ki, uşaqlarda yaxşı vərdiş formalaşdırmaq, yaxşı şəxsiyyət formalaşmasını gətirib çıxaracaq. Daha sonra iradə gücünü formalaşdırmalıyıq. Uşaq, iradə nədir? Uşağın, belə deyək də, mən bir şeyi edə bilərəm. Buna mənim gücüm çatar, iradəm çatar, bax, bu kimi düşüncələrdir. Nə qədər yaxşı iradə, möhkəm iradəm varsa, daha güclü bir şəxsiyyət təbii ki, formalaşacaq. Ona görə uşaqlarda təbii ki, iradəni formalaşdırmaq lazımdır, iradə gücünü formalaşdırmaq lazımdır, yəni özünə inam yaratmaq lazımdır, qısa belə bir formada deyə bilərik. Və təbii ki, mükafatlandırma və mənfi nəticələr, bilirsiniz, behaviorizm nəzəriyyəsi, dinləməyənlər daxil olub kanalımdan dinləyə bilərlər. Behaviorizm nəzəriyyəsində biz demişdik ki, uşaqlarda mükafatlandırma və mənfi nəticələr, yəni onların uşaq bilməlidir ki, əgər mən hansı davranışı etsəm, məni mükafat gözləyir, daha çox həvəslənəcək bu zaman, hansı davranışı görsəm, mən bu mənfi nəticələnəcək və belə deyək ki, mənim üçün pis olacaq. Bax, bunları bilsə, artıq uşaq daha yaxşı şəxsiyyətə, daha yaxşı vərdişlərə sahib olan bir şəxsiyyətə çevriləcək. Və təbii ki, məktəb mühitində də səmərəli bir mühit yaratmaq lazımdır. Buna görə də uşaqlarda mənəvi dəyərləri formalaşdırmağa diqqət yetirmək lazımdır və bu zaman nə etmək lazımdır şagirdlərdə mənəvi və sosial inkişafı təmin etmək üçün? Birincisi, mənəvi əxlaqi mövzuda müzakirələr və problem həll etmə fəaliyyətləri olmalıdır. Məsələn, maraqlı mətnlər, tapşırıqlar oxuya bilərik ki, hansı ki mənəvi müzakirə, əxlaqi mövzuda olsun. Məsələn, Nəsrəddin Tusinin Əxlaq-ı Nasiri əsərindən hər hansısa bir parçanı uşaqlarla müzakirə aparmaq. Bax, bu çox gözəl bir nümunə ola bilər. Və yaxud da hər hansısa bir adi belə deyə ədəbiyyatda bəhs olunan əsərlərdə müzakirələr təşkil edilir və orada uşaqlar özlərinlə bağlı mənəvi əxlaqı hər hansısa bir nümunə götürürlər, yaxşı şeylər öyrənirlər. Daha sonra özü ilə bağlı refleksiya etmək imkanı yaratmaq lazımdır. Uşağın ən yaxşı, ümumiyyətlə uşaq deməyək, insanın ən yaxşı səhvlərini görə biləcəyi məqam özü-özü ilə refleksiya etməsi zamanı baş verir və uşaq da çalışmalı ki, sinifdə tez-tez özü ilə refleksiya etsin. Nəyi yaxşı edə bilirəm? Məndə çatışmayan nələrdir? Hansı yerdə boşluqlarım var? Bax, bu kimi sualları tez-tez çalışın ki, şagirdlər özünə versinlər və ümumi məktəb mühitin ədalət və hörmət hisslərinə əsaslanmalıdır. Təbii ki, uşaq nədir? Məktəbdə baxır ki, direktorun rəftarı ədalətlidirmi, müəllimin rəftarı ədalətlidirmi, yada saxlayır ki, ədalət mühitindən ədalət doğar. Ona görə də çalışmalıyıq ki, qurduğumuz ortam ümumilikdə ədalətli olsun ki, şagird belə deyək, gördüyünü götürsün. Çünki adətən uşaqlar təmiz, belə deyək də, beyinləri ağvərək olan şəxslərdirlər və nəyi görürlərsə avtomatik onu da tətbiq edirlər. Yəqin ki, çox az rastlaşmamışsınız ki, bəzən universitet vaxtı elə müəllimlərlə rastlaşırıq ki, o müəllimin özündə bir travma qalır ki, məktəbdə filan müəllim və yaxud da universitetdə filan müəllim məni kəsir və ona görə də indi o başlayır kəsə-kəsə getməyə uşaqları. Çünki onun içində bir intiqam hissi qalır. Bax, bu nədir? Gördüyünü götürüb. Və yaxud da uşaq görür ki, tutaq ki, bir müəllim döyür uşaqları, nə bilim, çox əzazildir və özü də böyüyəndə görürsünüz ki, onun kimi olub, o mühiti göstərib. Və yaxud da məktəbdə müəllimlərin, belə deyək, hərə bir tonda danışır, hərə bir dildə danışır, hərə bir aksentdə, hərə bir, nə bilim, belə deyək,
bir-birinə mübahisəli ortamlar çox olurlar. Bax, bu zamanda uşaq gələcək və sonrakı həyatında təbii ki, bunları tətbiq etmiş olacaq. Ümumiyyətlə, belə deyək, Uşinskinin çox maraqlı bir sözü var. Deyir ki, şəxsiyyəti yalnız şəxsiyyət tərbiyə eləyə bilər. Düzdür, tam yadımda qalmayıb, amma yadımda qalan sizə deyəcəm. Şəxsiyyəti yalnız şəxsiyyət tərbiyə edə bilər və xarakter yalnız xarakterdən doğur. Bax, ona görə də biz bu devizdən çox dərin mənalı bir cümlədir. Ona görə də bu devizdən istifadə edərək daha düzgün addımlar ataq ki, məktəblərimizdə daha gözəl şəxsiyyətlər yetişsin, daha gözəl xarakterə sahib insanlar yetişsin gələcək üçün. Ümid eləyirəm ki, bütün bunları nəzərə alaraq gələcək həyatımızda da və ümid eləyirəm ki, mövzu sizin üçün maraqlı oldu. Sağ olun, özünüzə yaxşı baxın.